Ağlamıram, gözəl balam, darıxma. Səndən sonra hamı mənim balamdır. Bir azca da çox sevəcəm torpağı. Torpaq səndən əmanətdir, qalandır. Belə deyən analardan birinin oğluydu qəhrəman şəhidimiz Əli. Məmmədov Əli Zeynaloğlu 2000-ci il aprelin 13-də Yevlaxdan adan olmuşdu. Ailədə iki bacı bir qardaşlar, Əli valideynlərinə oğul, bacılarına qardaş, vətəninə qurban oldu. Çoxları kimi Əlinin zəhməti, alnının təri ilə keçinən ailədə doğulub böyüdü. Atası Zeynal uzun illər Yevlaxdakı Poladar şirkətində sürücülük edərək ailəsini dolandırıb. Vətənpərvərliyinə ancaq qibdə etmək olar. Deyir, torpağımız düşmən tapdağı altında qalmışdı. Namusumuz, qeyrətimiz hər birimizi boğurdu. Dözmək olmurdu. Şükür bu günümüzə. Əli orta məktəb bitirdikdən sonra müxtəlif peşələrlə məşğul olur. Biraz kebabçılıq, biraz bərbərlik edir. 2018-ci ildə tam hərbi çağırış yaşında əsgər həyatına yaşamağa, kişilik məktəbi keçməyə yollanır. Əsgərlikdə gizillik kursu da keçib. Xidmətini başa vurduqdan sonra kiçik gizir hərbi rütbəsi ilə sərhəd qoşunlarında çalışmağa başlayır və Xızıdakı hərbi hissədə 8 ay xidmət edir. Bu vaxtlar idi ki, vətənimiz hərbə girdi. Ayaqlar altında əzilən torpaq 30 il idi ki, məni xilas edin deyə çağırırdı bizi. Gün o gün idi. Əlinin xidmət etdiyi hərbi hissədə həmin gündən döyüşlərə girir. Qəhrəman şəhidimizin döyüş yolu Füzulidən başlayır. O həm snayperçi, həm də kəşfiyyatçı idi. Döyüşün ilk günlərində Qazaxdan Füzuliyə gedərkən anası yol üstü görüşmək istəyir. Savaşın ən şiddətli nöqtəsinə cəsarətlə atılan, düşmənin içinə kəşfiyyata gedən Əli anası ilə görüşməyə cəsarət etmir. Bacısı Günaya zəng edir, halallıq istəyir. Bacı, ürəyimə damıb ki, şəhid olacam, özünüzdən, atamdan, anamdan müğayyət olun, deyir. Amma oktyabrın 8-də anası ilə danışır. Hər şey əladır, ana. İnşallah qələbə çalacağıq, narahat olma, deyir. Çiçəklər də ümid açır, deyirlər. Ana oğlunun səsini eşitdikdən və oğlunun o cəsarətli sözlərindən sonra çiçək açır, üzü gülür. Və ertəsi gün, oktyabrın 9-u, bütün döyüş tapşırıqlarını cəsarətlə yerinə yetirən Əli döyüş yoldaşları ilə Hadır istiqamətinə göndərilir. Lakin yağı düşmən yolda onların maşınlarını vurur. Əli və bir neçə dostu qəhrəmanlıqla şəhid olur. Məmmədov Əli Zeynaloğlu ölümündən sonra Azərbaycan Respublikasının prezidenti, Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyevin sərəncamı ilə vətən uğrunda, döyüşdə fərqlənməyə görə və Xocavəndin azad olmasına görə medalları ilə təltif olunmuşdur. Sonsuza dək ürəyimizdə yaşayacaqdır.